Bugün Azərbaycanın qəhrəmanlıq tarixində yeni bir səhifə açan milli qəhrəman Gizir Mübariz İbrahimovun şəhadətə qovuşduğu gündür. 13 il əvvəl Mübariz İbrahimov düşmənə elə bir zərbə vurdu ki, sonradan sorağı ölkə hüdudlarını aşdı, qəhrəmanlığı dillərə dastan oldu. O, 2010-cu il iyunun 18-də gecə tək başına iki ordu arasındakı 1 kilometrlik minalanmış sahəni keçərək Ermənistan Silahlı Qüvvələrinin çox sayda əsgər və zabitini gözlənilmiş həmlə ilə tərk silah etdi. Sonra isə düşmənin silahlarını elə özlərinə qarşı istifadə edərək 5 saat onlarla təkbətək döyüşdü. Düşməni ağır itkilərə məruz qoyaraq şəhadətə ucaldı. Ancaq onun nəşrinin düşmən tərəfindən alınması bir neçə aydan sonra mümkün oldu. Mübariz İbrahimov 2010-cu il noyabrın 7-sində Bakıdakı 2-ci Fəxri Xiyabanda torpağa tapşırılıb. Bugün onun şəhid olduğu posta azaddır. Həmin posta Azərbaycan bayrağı qürurla dalğalanır. Kənd qazilər İctimai Birliyi olaraq qazilərimizlə, üzvlərimizlə gəldik. Şəhidimiz Mübariz İbrahimovu, qardaşımızı, yiğit qardaşımızı ziyarət eləməyə. Allahdan bütün şəhidlərimizə rəhmət dilirik. Qazilərimizə, veteranlarımıza can sağlığı dilirik. Mən bir sıravi vətəndaş olaraq hər il imkan çatdıqca bütün bu şəhidlərimizi, ilk başda da şəhidliyimizin rəmzi olan Mübariz İbrahimovu ziyarət etməyə özümə borc bilən bir Azərbaycan Respublikası vətəndaşı kimi. Allah birinci Qarabağ şəhidlərimizə, ikinci Qarabağ şəhidlərimizə, nə qədər şəhidlərimiz var, Allah hamısına rəhmət eləsin. Allah vətənimizi, millətimizi daim uca eləsin, bayrağımızı da uca eləsin.